Azərbaycan diaspora tarixində ilk dəfə təşkil edilən Yaşad Xeyriyyə Marafonu uğurla davam edir. Azərbaycan Diasporuna Dəstək Fondunun təşkilatçılığı ilə Birlikdə Yaşadaq şüarı altında keçirilən marafonun məqsədi qazilərə və şəhid ailələrinə dəstək üçün dünyanın müxtəlif ölkələrində yaşayan azərbaycanlılara çağırışlar etmək, birlik və həmrəylik nümayiş etdirərək Azərbaycan diasporunun daim dövlətimizin, torpaqlarımızın azadlığı yolunda canını və sağlamlığını fəda edən insanların yanında olduğunu göstərməkdir. Marafonla bağlı proqram mayın 25-i saat 21-də Azərbaycan televiziyasında nümayiş olunacaq. Xeyriyyə marafonunun nəticələri ictimaiyyətə açıqlanacaq. Artıq vətəndaşlar harda olmalarından asılı olmayaraq, evdən, işdən, ucqar kənddən belə rahatlıqla onlayn şəkildə öz müraciətlərini göndərə bilərlər və bu müraciət, sual, təklif, şikayət ola bilər. Eyni zamanda onlayn olduğu üçün real vaxt rejimində istənilən bir anda vətəndaş müraciətinin statusunu da yoxlaya bilər.